2021-ci ilin sonuna dək asan xidmət mərkəzlərinin sayı 27-yə çatacaq. Hazırda 20 asan xidmət mərkəzi fəaliyyət göstərir. 7 mərkəzin tikintisi davam edir. Bunu Riala Prezident yanında vətəndaşlara xidmət və sosial avaylar üzrə Dövlət Agentliyinin sədri Ülvin Mehdiyev açıqlayıb. 5 mərkəz var. Əhali sayının sıxlığına görə burada müəyyən növbə məsələlə problemləri olurdu deyə Cənab Prezident tapşırığında daha 2 yeni asan mərkəzi açılacaqdır. Sumqayıtda bir mərkəz var, yenisi olacaqdır. Orada da əhali sayına görə ikinci mərkəzə ehtiyac var idi. Gəncədə əlavə bir mərkəz olacaq. Bundan əlavə isə Salyan və Lənkəran şəhərlərində yeni asan xidmət mərkəzlərimiz fəaliyyətə başlayacaq. Ümumilikdə artıq 27 mərkəz olacaqdır. Bunlardan əlavə 2 asan kommunal mərkəzi var, bilirsiniz. Orada kommunal xidmətlər göstərilir Bakı şəhərində və biri də yenə əlavə olun. Yəni bir asan kommunal mərkəzi, 7 asan xidmət mərkəzi ümumilikdə. 8 mərkəz bu il fəaliyyətə başlayacaqdır. Xatırladaq ki, 2020-ci ildə pandemiya şəraitində fəaliyyət göstərən asan xidmət mərkəzləri 5 milyondan artıq vətəndaşa xidmət göstərib.